Türkiyədə zəlzələdən zərər çəkənlərə dəstək məqsədi ilə birinci xanım Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyevanın göstərişinə əsasən Heydər Əliyev fondu tərəfindən qardaş ölkəyə növbəti humanitar yardım göndərilib. Bugün zəlzələ bölgəsinə təyyarə ilə çadırlar və qızdırıcılar daxil olmaqla ümumilikdə 40 ton yardım yola salınıb. Xatırladaq ki, Heydər Əliyev fondu faciənin ilk günündən qardaş ölkəyə öz dəstəyini əsirgəmir. Birinci xanım Mehriban Əliyevanın göstərişi ilə bundan əvvəl fevralın 9-unda və 11-ində faciədən zərər çəkənlər üçün müxtəlif dərman preparatları, tibbi ləvazimat və avadanlıqlar, istigeyimlər, qızdırıcı olan cihazlar, generatorlar, istilik radiatorları, çöl üçün qızdırıcılar, dizel yanacaqları və axtarış xilas etmə işlərinə dəstək məqsədi ilə ləvazimat və avadanlıqlar göndərilib.